Los Angelesdə 96-cı Akademiya mükafatlarının Oscar-ın təqdim etmə mərasimi keçirilib. Bu ilki aparıcı komediya ustası Jimmy Kimmel olub. Ən yaxşı film Oppenheimer, ən yaxşı qadın rolu Emma Stone, ən yaxşı aktyor Cillian Murphy, ən yaxşı rejissor Christopher Nolan, ən yaxşı ikinci plan qadın rolu Davanc Joy Randolph, ən yaxşı ikinci plan aktyoru Robert Downey Ən yaxşı cizgi filmi Oğlan və quş, xarici dildə ən yaxşı film Maraq zonası, ən yaxşı sənədli film Mariupolda 20 gün, ən yaxşı qısa metrajlı film Henri Şəkəlin Ecaskə hekayəsi, ən yaxşı makiyaj və saç düzümü, prodüser dizaynerinin işi kostyumlar Kasıp bədbəxt, ən yaxşı montaj kinematoqrafiya, orijinal skor Oppenheimer, ən yaxşı mahnı mükafatını isə Barbie filmindən Mən nə üçün yaradılmışam qazanıb.